Ağlaşma qur. Şüvən də şüvən. Baxsız gedən dədən vay! Ay dədə! Yaralı qollarını qurban olmayım. Baxsız gedəm ayılar. Oradan bana bir taksi getirir. Dəyəm qurudu. Yox da ağla da qəşəy ağla. Bu nədir? Elə tələsirsən. Gedəsin yerin var. Ağlamaq istəmirəm axı. Kimdən gəlmir? Yalanlar elə dana oldu, hə. Yəni qorxudan ölüb bir dədən xəbərim var. Ay dədə! Gəl ay dədə! Yo yo gəlmə, gəlm. Ay dədə istəmirəm mən onun gəlməyini. İstəmirəm. İçimdən gəlmir. Başa düşürsən? İçimdən gəlmir. Yaxşı, gəl otur. Gəl otur sən yerə mən deyəcəm. Gəl.